Hər vaxtınız xeyirli olsun, gününüz uğurlu keçsin. Günə təhsildə sən efri ilə davam edirik. Hər efir olduğu kimi bu efirdə xaricdə təhsildən danışırıq, xaricdə təhsilin üstünlüklərindən danışırıq. Amma xaricdə təhsil danışdıqda bütün bu imtihan proseslərinə necə hazırlaşmaq lazımdır, hansı imtihanları vermək lazımdır, hansı proqramlar üzrə hazırlaşmaq lazımdır. Biz bunları demək olar ki, bilmirik. Bilsəydi düzgün seçim imkanını düşünürük ki, azdır. Azərbaycanda yaxşı bir dərsanələr tapmaq qeyri-mümkündür deyə fikirlər var, amma yanılırsınız. Azərbaycanda nömrə 1 xaricdə təhsil üzrə dərsanələrdən ibarət bir mərkəz var, Ege dərsanələri. Qonaqlarımız Ege dərsanələrinin mütəxəssisləridir. Müəllimimiz Malik müəllim və mütəxəssis Vüsalə xanım. Xoş gəlmişsiniz. Hər efir sizi efirimizdə, verilişlərimizdə görürük və bizi çox xoş olur. Çünki xaricdə təhsili hər kəs hazırlayır, arzulayır, amma haradan və necə hansı hazırlıqlara getsin bunları bilmirlər. Hətta belə deyərdim, Malik müəllim Ege dərsanələrində və Azərbaycanda ümumilikdə riyaziyyatın atası kimi tanınır. Çünki əziz izləyicilər, xüsusi metodlar var riyaziyyatdan, imtihanlara, ümumiyyətcə bu riyazi metodları ilə seçilən biridir. Daha praktik və daha rahat üsullarla riyaziyyatı öyrədim. Mən məsəl üçün riyaziyyatdan zəif biriyəm. Mənə bu fikri deyəndə mənə çox maraqlı olur. Necə siz? Xoş gəlmişsiniz. Çox sağ olun. Təşəkkür edirik Günay xanım bizi dəvət elədiyiniz üçün. Tamaşaçılarımızı da salamlayırıq. Necə siz Salih xanım? Biraz Vüsalə xanımı naxoşlayıb. Ona görə onu çox yormayacaq bu efir. Əsas biz danışarıq. Yaxşı Malik müəllim. Birinci olaraq istərdim bizim izləyicilərimiz üçün Ege dərsanələrinin xidmətlərindən ümumi məlumat verəsiniz. Ege dərsanələrində xaricdə təhsil almaq istəyən bütün şagirdlər üçün lazım olan bütün hazırlıqlar üçün şərait yaradılıb. Təbii ki, bunların içərisində YOS hazırlığı, SAT hazırlığı, Avropa ölkələrində, Amerikada təhsil almaq istəyən şagirdlər üçün IELTS, TOEFL hazırlıqları, eyni zamanda aşağı siniflər üçün Cambridge sertifikatları, hazırlıqları mövcuddur və təbii ki, 6 və 7-ci sinifdən başlayaraq artıq şagirdləri daha mükəmməl yetişdirmək üçün riyaziyyat Azərbaycan dili hazırlıqları da mövcuddur. Aha. Xaricdə təhsil deyirik. Əsasən, valideynlər hansı proqram, daha doğrusu, övladlarımızı hansı proqramlar üzrə hazırlaşdırmağımız məsləhət görürsünüz? Öncə, valideynlərə tövsiyə edirik ki, hansı ölkəni seçəcəklər, bunu diqqət eləsinlər. Ölkə və universitet seçilməsidir və universiteti seçdikdən sonra bu universitetin hansı imtihanları tələb edir, hansı şərtləri qoyub, onlara diqqət eləmək lazımdır. Məsələn, örnək olaraq Türkiyə universitetlərini nəzərdə tutsaq, Türkiyə universitetləri genəlliklə YÖS imtihanı ilə qəbul edirlər və keçən ildən keçirilən TR-YÖS imtihanı da artıq universitetlərin qəbul etməsi üçün köməklik məqsədi ilə yaradılmış bir imtihandır. SAT ilə də qəbul edən universitetlər var. Azərbaycanda da SAT ilə qəbul edən ADA universiteti var bildiyimiz kimi. Və təbii ki, Avropa ölkələrində SAT və IELTS sertifikatları ilə də qəbul edir universitetlər. Aha, əsas sualı belə verim. Bizim ölkəmizdən qardaş ölkəyə, Türkiyəyə müraciət edənlər çoxdur. Ən çox hansı proqrama müraciət edirlər? Daha çox YÖS imtihanı ilə universitetlər götürür. Çünki YÖS imtihanı Türkiyənin öz imtihanı sayılır belə deyə. Universitetlər keçirir və yaxud da İmtihan Mərkəzi Təhsil Nazirliyinə bağlı İmtihan Mərkəzi keçirir bu imtihanları və təbii ki, buna daha çox üstünlük verirlər. Artıq SAT imtihanı getdikcə Türkiyədə öz populyarlığını azaldır, belə deyə biləriksə. YÖS imtihanı daha qabarıq şəkildə özünü göstərir.
Malik müəllim, efirin əvvəlində də qeyd etdiyim kimi sizin riyaziyyatla bağlı xüsusi metodlarınız var, düzdür? Onlar biraz bundan danışaq. Yəni bu metodları bölüşündə biz valideynlərlə biz də bilək. Praktik üsullar təbii ki, şagirdlərə sualları daha qısa zamanda həll etmək üçün çıxarılmış bir metodlardır. Suallara fərqli yanaşma üsullardır, belə deyə. Biz əvvəllər müraciət edən zəif şagirdlərə necə köməklik edə bilər? Bunun haqqında çox düşünmüşük. Mən araşdırmalar elədim və bu araşdırmalar nəticəsində sonda qərara gəldim ki, praktik üsullar şagirdlərə, zəif olan şagirdlərə və yaxud da vaxt çatdıra bilməyən şagirdlərə köməklik edə bilər. Və hər gün, hər demək olar, mövzu üzərində işləyirik və suallar üzərində daha qısa yolları necə tapa bilərik? Bunlar üzərində təbii ki, hər gün işləyirik və yeni metodlar çıxarmağa çalışırıq. Bəli. Adətən belə olur, yəni özüm də tələb olmuşam, hazırlaşan vaxt universitetdə sırf riyaziyyatı zəif bildiyimə görə, daha doğrusu zəif bilmədim də qorxu var bəzən. Siz bundan daha çox rastlaşarsınız. Riyaziyyata qarşı belə bir qəribə bir qorxu olduğundan insanlar bəzən istədiyi ixtisaslardan uzaqlaşa bilirlər. Riyaziyyata qarşı ümumiyyətlə bir çox şagirdlərdə bu fobiya var. Bunun bir çox səbəbləri var. Başlıca səbəblərdən birisi hazırlığa düzgün başlamamaqdır. Bizdə çox təəssüflər olsun ki, riyaziyyat hazırlığı və yaxud da abituriyent hazırlığı başlanıldıqda ilk növbədə nəzərdə tutulur natural ədədlər. Ancaq bu mövzunun içərisində təəssüf ki, elə suallar var ki, şagird məsələyə yanaşma bilməlidir. Tənlik qura bilməsi lazımdır və hətta kvadrat tənliyi, köklü ifadələri həll eləyə bilməsi lazımdır. Bəli. Ancaq elə şagirdlər var ki, təəssüf ki, yəni bu mövzular haqqında heç bir biliyi yoxdur. Ona görə biz müraciət edən şagirdi yoxlayırıq, səviyyəsini təsbit edirik və bu şagird çox zəifdirsə, bu şagirdə individual yanaşırıq və ən başdan hətta toplama çıxmadan başlayırıq. Şagird bunları bilməsə, yəni mənfi və müsbət ədədləri toplaya bilməsə, təbii ki, natural ədədləri həll eləyə bilməz. Və ilk iki dərsdən sonra kitabı örtüb kənara qoyacaq ki, mən riyaziyyatı öyrənə bilmirəm. Halbuki bu riyaziyyatı öyrənə bilməmək deyil, hər kəs potensialına görə riyaziyyatı öyrənə bilər. Sadəcə düzgün yanaşma və düzgün metod lazımdır. Hansı hissədən başlamaq lazımdır? Şagird bəlkə də natural ədədlərə başlamağa hazır deyil, psixoloji olaraq da hazır deyil. İlk öncə bunu başlayıb şagirdə fobiya yaratmaq düzgün deyil əslində. Aha, ilk öncə nədən başlayaq? Zəif şagirddirsə, yəni bu növrəsi zəifdirsə, ən başdan, yəni toplama çıxmadan hətta mən deyərdim başlamaq lazımdır. Bəli, təəssüf ki, bunlar, yəni bu tipli kitablar bizdə çox az və yaxud da yox dərəcəsindədir. Biz burada artıq Türkiyə nəşrlərinə üstünlük veririk, çünki onların daha bu hissədə geniş imkanlı kitabları var. Hətta biz həmin şagirdlərə həndəsə fənnini bir çox şagird sevmir və yaxud da, yenə deyirəm, fobiya yarandığı olduğu üçün, bəli. Bizim yaralı yerimizdir, yəni həndəsə çox zaman demək olar ki, cəbri bilən həndəsəni bilmir, ya maraq göstərmir, nəsə belə bir fikirlər var. Bunun da səbəbi, yenə deyirəm, şagird ikinci mövzuda artıq üç bucaqlar mövzusuna başlayır. Bu üç bucaqlar mövzusunda cəbrin bir çox mövzularını əhatə edir. Yenə köklü ifadələr var, burada kvadratik tənliklər var. Bunları bilməyən şagird təbii ki, üç bucaqları həll eləyə bilməyəcək. Biz ona görə ilk başda şagirdlərə həndəsə yox, cəbrin müəyyən mövzularını aşılayırıq və bu mövzuları öyrəndikdən sonra artıq həndəsə hissəsinə başlayırıq. Çünki, yenə deyirəm, əgər birbaşa cəbirlə birlikdə həndəsə başlanılarsa, şagirddə fobiya yaranacaq, bir çox şagird öyrənə bilməyəcək və mən artıq həndəsəni öyrənə bilmirəm. Bu mənim üçün çətindir deyib kənara qoyacaq. İnarsa, siz danışdıqca mən qorxurdum. Mən o qədər riyaziyyata qarşı fobiyam var da və hətta belə düşünürəm ki, riyaziyyatı bilən, məsəl üçün Malik müəllim mənim üçün dahi biridir. O dərəcədə mən riyaziyyata qarşı həssasam, zəif, hərdən deyir ki, toplama çıxmağını da bilmirəm. O dərəcədə mən qorxurdum. Çünki hazırlıq dönəmində 4 dəfə müəllimə dəyişdim. Hazırlıq müəllimi və hər biri məni riyaziyyata qarşı qorxutdu.
bizim hazırlıq dönəmimizdə bir qədər fərqli oldu. Üçüncü qrupa hazırlaşırdım və riyaziyyat gətirdi, həmin ixtisasa salındı və mənim üçün o qədər belə çətin idi riyaziyyata. Təbii ki, baxın, düzgün müəllim seçimi etdiyidə, düzgün bir kursa, dərshaneyə müraciət etdiyidə, təbii ki, belə problemlər olmayacaq. Da indi müasir dövrdə hər şeyin daha rahat və üstün formada metodları var, yanaşma tərzi var. Malik müəllimə müraciət edin. EGE dərshanələr nömrəsi ekranda qeyd olunub. Vaxt itirmədən tez bir zamanda müraciət edin. Düşünməyin ki, artıq imtahanlar bitdi, növbəti il başlayır. Artıq müraciət edə bilərsiniz və EGE dərshanələrinə nəinki xaricdə təhsil, elə öz ölkəmizdə də hazırlığa gedən abituriyentlər də müraciət edə bilərlər. Burada bir örnək də göstərmək istəyirəm. Şagirdlərdən biri abituriyentdir, onu xatırlatmaq istədim. DİM imtihanının birincisindən cəmi 2-3 sual yazmışdı şagird. İkinci imtihana hazırlıq üçün bir ay yarım vaxtı qalmışdı. Və həmin şagird mənə müraciət elədi ki, mən 15 sual yaza bilərəm müəllim. Mən yoxladım, gördüm potensialı yaxşıdır, amma şagirdə düzgün yanaşmayıblar. Və həmin şagird 8 dərs keçdi və bu daha çox praktik üsullar üzərində işlədi bu şagirdinə və həmin şagirdin özünə qalan, yəni belə deyək, səhvləri çıxdıqdan sonra 16 sualı var idi artıq ikinci imtihanda. Cəmi 8 dərs yetərli idi bu şagirdə. Dərsin nəticəsi əla. Buyurun. Siz bayaq dedinizi, müəllim dəyişmişdi. Bizim şagirdlərdən birisi 8 dənə adres dəyişdikdən sonra bizi tapmışdı. Bir vaxtda uşaq istədiyi ixtisasdan da qaçır mənim kimi. Yəni o hal-hazırda hardasa bir 15 universitetə yaxın qəbulu gəlibdir. Bizə gəldiyində biz soruşuruq da ki, bəs necə falan, o kursların adlarını saydı və s. o müəllimlərin falan. Amma müəllim hər götürdüyü şagirdi diaqnostik qiymətləndirmə eləyir də. Uşaq kəsiri toplayıb çıxa bilmirdi də, çox belə biraz. Amma indi dediyim kimi 15-ə yaxın universitetin artıq qəbulu gəlib, inşaat mühəndisi olmaq istəyirdi. Nə gözəl. Mənim məsəl üçün arzum uydu, tibb sahəsi üzrə gedim. Təəssüflər olsun ki, bu riyaziyyat məni nə qədər qorxduğundan, kimyadan, fizikadan uzaq oldum. Qəşən oxuyurdum, hesablama bölməsinə gələndə ağlamağım gəlirdi o dərəcədə. Yəni, riyaziyyata qarşı bir fobiyam vardı, bir qorxum. Baxmayaraq ki, mənim nənəm riyaziyyatçı olub, daim riyaziyyatçı olub. Amma mənim böyük bir qorxum var və dayılarımın hamısı riyaziyyatı mükəmməl bilir. Amma mən yox. Təbii ki, burada önəmli şey şagirdin biraz daha səviyyəsinə inməsi lazımdır müəllimin. Yəni, sevdirmək lazımdır. Sevdirmək məsələsi, düzgün olabilir. Şagird daha çox hansı istiqamətdə öyrədiləndə başa düşür. Şagird zaten müəllimi sevdikdən sonra fənni sevəcək və öyrənməyə başlayacaq. İlk metod önəmlidir. Yəni, müəllim çox güclü ola bilər, hətta professor da ola bilər, amma şagirdinlə eyni psixologiyanı paylaşmasa, şagird öyrənə bilməyəcək. Yəni, əslində, burada praktik üsullar bəzən riyaziyyatın çox aşağı səviyyələrinə inmək deməkdir. Amma şagird bu üsullarla artıq digər metodları da öyrənir. Yəni, praktik üsullar deyəndə biz birbaşa şagirdə qısa yolu öyrədirik. O demək deyil, biz riyaziyyatı öyrədirik burada. Əsas istiqamətlərini də, əsas düsturları da öyrədirik. Amma bunun yanında şagird digər metodları da, alternativ metodları da öyrənir ki, imtihanda daha qısa yoluna yaza bilsin. Və yaxud düstur yaddan çıxıbsa, yenə alternativ olsun, suala fərqli yanaşa bilsin, sualı boş qoyub keçməsin. Alternativ yollar olanda daha rahat çıxış. Öyrənə bildiyini göstəririk. Təbii ki, öyrənə bildiyini qavrayanda ki, artıq mən bunu öyrənə bilirəm. Çünki bizim beynimiz o alqoritmanın çalışır da, biz nə desək ona inanır. Mən öyrənə bilmirəm, mən qorxuram, bu məndə alınmayacaq düşüncələrini aşıladıqsa, artıq avtomatik beynimiz bu, yəni, bəni bu, diyor ki, həqiqətən,
biz motivasiya, yəni danışmalar da eləyirik. Baxırıq ki, biraz motivasiyadan düşüb həmən o uşaqlarla görüşürük. Bax, sən bunu bacarırsan. Yəni qətiyyən xoşlamırıq ki, bir uşaq ağzından çıxarsın ki, mən bunu bacarmıram, mən bunu eləyə bilməyəcəm. Yəni kursda bir dəfə o uşağı mən alıram, danışıram. Bir dəfə baxırıq digər müəllimimiz alıb danışıb. Yəni hər o qədər həssaslıq ki, o mövzuya, yəni o uşaqla ən az o gün 4-5 müəllim danışır ki, yəni bu sözü ağzından çıxartmamalıydın da, yəni mən bacarmayacağım sözünü. Çünki çox önəmlidir. Sən bacarırsan, sadəcə biraz çalışmaq lazımdır. Əgər zəif isə, biraz çox çaba göstərmək lazımdır digərlərinə. Bunları, yəni, aşırı. Beynə göndərəcəyimiz impuls önəmlidir. Əgər biz beynə müsbət impuls göndərsək, beynimiz bizə ispat edəcək ki, biz o işi bacaracaq. Çətin belə olsa onu bizə ispat edəcək. Yox, əgər biz bacara bilməyəcək və yaxud da bacara bildiyimiz işi mənfi impuls qataraq işə özümüzə çətin göstərsək, bacarmayacağımızı özümüzə desək, bacaracağımız iş də olsa onu biz yerinə yetirə bilməyəcəyik. Çünki artıq beyin yenə bizə ispat edəcək ki, sən o işi bacarmırsan. Yəni biz beynə qalib gələ bilmərik. Bəli. Ona görə beynə göndərdiyimiz impuls çox önəmlidir. Hər zaman müsbət impulslar göndərmək lazımdır. Hər zaman müsbət düşünmək lazımdır. Biz bunu bacaracağıq. Yəni heç kim belə deyək də balacalıqdan riyaziyyatçı olaraq dünyaya gəlmir. Hər kəs öyrənir, amma qarşısına hədəf qoyub öyrənir. Ona görə bunlar önəmlidir. Bəli, uğuru özümüzə cəlb edək. Yaxşı düşünək ki, yaxşı olsun. Nə gözəl, belə müəllimlərimizin olması əslində çox yaxşıdır ki, şagirdlər, abituriyentlər ümidsizliyə qapılmır. İxtisas seçimlərindən danışdıq Füsalə xanım. Biraz istərdim ki, ixtisas seçimləri də barədə danışaq. Biz bizə müraciət eləyəndə baxırıq ki, bəzən tərəddüddə qalıb. Biz soruşuruq hansı ixtisas. Baxırıq bəzən valideyn bir ixtisas deyir, şagird bir ixtisas deyir. Bu zaman çalışırıq ki, bizim üçün ən önəmli olan şey nədir? Yəni biz onun artıq gələcəkdə o ixtisası bitirib kadr kimi görməyə çalışırıq. Yəni o gün bizə artıq diploma aldım, amma mən bu iş üzrə yox, başqa bir iş üzrə çalışıram deyərək gəlsin istəmirik. Yəni sevərək o ixtisası həqiqətən yerinə yetirsin istəyirik. Ona görə də birinci istəyirik ki, şagirdin həvəslərinə baxaq və nəyə daha çox belə deyək, meyillidir, onlara baxaq. Bu zaman çalışırıq valideynlə də ortaq məxrəcə gələk, ona da izah edirik ki, inanın ki, yəni o istəmədiyi bir şeyi sizin yəni zorunuzla oxusa da o orada çalışmayacaq, boşa illərini sərf eləmiş olacaq. Bunun bir neçə təcrübə örnəklərini göstəririk, yəni artıq. Bu da razılaşırlar, ortaq məxrəcə gəlir. Bəzən amma görürük ki, özü seçim eləyə bilmir şagird. Bilmirəm nə olur mən, hələ də qərar verməmişəm. O zaman çalışırıq, testlər var, xarakter testləri. Onlara başvuru eləyək və şagirdin hansı ixtisaslara daha yatqın olduğuna baxaq. Çünki bəzi insanlar sosialdır, sosial işləri daha yaxşı bacarıqla görər. Bəzi insanlar sakitdir, daha çox insanlarla ünsiyyətdə olmaqdan yox, digər işlərdə daha başarılı olacaqdır. Bunlara da baxırıq xarakter analizinə və ona görə kömək eləyirik ki, sən bu ixtisasda çox uğurlu olarsan məsələn. O da bizdən razılaşarsa, təbii ki, o yöndə çalışırıq. Bilirsiniz ki, biz qəbula 100% zəmanət veririk və orada keçən dəfə də vurgulamışdım, istədiyi ixtisasa qəbula 100% zəmanət veririk. Bəzi uşaqlar var ki, mənim çox xoşum gəlir. Onlar çox məqsədli gəlirlər. Yəni, artıq onlar bilirlər, mən həkim olacam, mən hüquqşünas olacam, mən inşaat mühəndisi olacam. Bu zaman biz heç bir müdaxilə eləmirik. Çünki niyə? Bu artıq qərarlıdırsa ixtisasında, demək ki, onu çox sevir və artıq məqsəd qoymuşdur. Bizim orada müdaxilə etməyimizə ehtiyac yoxdur. Biz sadəcə orada o işdə, yəni o ixtisası qazansın deyə nələr etməli olduğunu başa salırıq, motivasiya veririk və dərslərinə də hər dəfə yanaşanda, bax, bunu bu şəkildə eləməlisən, axı sən mühəndis olasısan, axı sən həkim olasısan, həkim olmaq üçün boyunu aşacaq qədər kitab işləməlisən, axı insanlar canını sənə əmanət edəcək və s. Bu cür onları biraz da motivə edirik istədiyi ixtisaslar üzrə, bəli.
Bu məqamda bir şey xatırlatmaq istəyirəm ki, EGE dərsanələrinə kiçik yaşlı uşaqlar da yazdırmaq olur. Dil bilgisinə görə, ingilis dilinə görə. Bunu keçən efir biz bu barədə danışmışdıq. Gülay xanım idi, düzdür, müəlliməmizin adı və mən vaxt itirmədən övladımı artıq başlayıb EGE dərsanələrinə ingilis dili hazırlığına baxmayaraq özüm ingilis dili müəlliməsiyəm, amma ana pedaqoq deyil, ana anadır. Ona görə də müraciət etdim EGE dərsanələrinə və tez bir zamanda artıq başladıq biz kursumuza və düşünürəm ki, riyaziyyata da başlayacaq. Çünki ana riyaziyyatı bilmir. Ata da incəsənət yönümlü olduğundan. Biz artıq riyaziyyatı. Çünki oğlumun çox həvəsi var və Malik mənim də danışdıqca da mən gördüm ki, niyə də bu həvəsini biz öldürək. İngilisliyinlə paralel biz riyaziyyata da başlayaq. Düzdür, 8 yaşında uşağı riyaziyyata gətirə bilərik. Bizdə, belə deyək, əsasən aşağı yaşlarda dil hazırlıqlarıdır. Biraz da yuxarı siniflərdə, 6-cı siniflərdə başlayır riyaziyyat hazırlığı və 11-ci sinifə qədər. İnşallah biz o yaşdan sonra... Bir iki il gözləyək. Bir xatırı olaraq qalar və biz bəli. Artıq qıladınız universitetə qəbul olanda bu efri bir xatirə kimi paylaşarak. Humanitar sahədən çox riyaziyyata daha çox həvəsi var. Niyə də o həvəsini öldürək? Düzdür. Qeyd edim ki, az yaşlı uşaqlarda 6 ay ərzində zəmanət verirlər. İngilisində mükəmməl danışacaq. Odur ki, vaxt itirmədən həm kiçik yaşlı uşaqlarınızı, həm abituriyentlərinizi, yəni Azərbaycanda ölkəmizdə universitetə hazırlaşan uşaqları gətirə bilərsiniz və yaxud da xaricdə təhsili müraciət eləmək istəyirsiniz. Buyurun, EGE dərsanələrinin qapınızı sizin üzünüzə açıqdır. Ekranda nömrələri qeyd olunub, vaxt itirmədən müraciət edin ki, il vaxt tez keçir gedir. Nə qədər tez hazırlaşsanız, o dərəcədə də mükəmməl nəticə əldə edəcəksiniz. Özə 100% zəmanət verilən bir mərkəz varsa, niyə də yox, niyə də müraciət etməyə, düzdürmü? Orada qeyd eləmək istəyirəm, bəzən bizə ailə gəlir ingilisçi hazırlıqlarına ki, biz xaricə köçəcəyik, hamımız hazırlaşmaq istəyirik. Ailəvi də müraciətlər olur, düzdür. Yəni, hər yaşda bizə müraciət eləyə bilərlər ki... Yaş fərqi, limit qoyulmadan, düzdür. Vüsali xanım, hazırda imtihanlar artıq verilib, lakin bəzi uşaqların, gənclərin balları azdır, aşağıdır. Bu halda nə kimi köməkliyə edə bilərsiniz? Biz əsasən xaricə üst tutan tələbələrimizə hazırlıqla getməyi tövsiyə edirik. Çünki orada da təhsil almaq üçün hazırlıqlarla getmək və daha prestijli universitetlərə qəbul olmaq üçün bu şərtdir. Amma əgər artıq məktəbi bitiribsə, hər hansı şagirdimiz qəbul imtihanlarına zəif nəticələr yığıbsa, biz onlar üçün də bir yol düşünmüşük. Biz onların da attestatla, yəni heç bir imtihan nəticəsi olmadan qəbulunu həyata keçiririk. Yəni bunun üçün də bizim mərkəzə müraciət edə bilərlər. Türkiyədə, Ukraynada, Polşada və digər ölkələrdə, Rusiyada yalnız attestatla da qəbulları həyata keçiririk. Attestatla da müraciət mümkündür sizdə, düzdür? Baxın, əziz izləyicilər, attestatınızı da götürüb müraciət edə bilərsiniz. Təşəkkür edirəm bir daha sizə. Çox sağ olun, efrimizə gəldiniz. Maraqlı məlumatlar bizə verdiniz. Əziz izləyicilər, qonaqlarımız EGE dərsanələrdir. Xaricdə təhsil arzunuz varsa, hazırlaşmağa bir kurs mərkəz axtarırsınızsa, EGE dərsanələrinə müraciət edin və yaxud da ölkəmizdə abituriyent hazırlığı və yaxud da dil hazırlığına, riyaziyyatda mükəmməl dərəcədə riyaziyyat bilmək istəyirsinizsə, EGE dərsanələrinə müraciət edə bilərsiniz. Əziz izləyicilər, efirimizə qaldığımız yerdən davam edirik. İndi isə keçid edirik. Ukraynada təhsildən danışırıq. Ukraynada təhsilin imkanlarından. Bilirsiniz ki, Ukraynada təhsil Avropada təhsil deməkdir. Lakin bir çox valideynlərin, insanların bununla bağlı yanlış fikirləri var. Bütün o yanlış fikirləri biz aradan qaldıracaq. Belə ki, qonağımızı sizə təqdim etmək istəyirəm. İncək Təhsil Müəssisəsinin rəhbəri, hüquq elmləri namizədi və Yaroslavl Müdrik adına Milli Hüquq Universitetinin müəllimi Mirzəyev Rüfət. Rüfət müəllim, xoş gəlmişsiniz. Necəsiniz Rüfət müəllim? Çox sağ olun, Günel xanım. Çox sağ olun, bizi belə bir gözəl şəkildə təqdim etdiniz. Yaxşıyı, çox sağ olun. Ukraynada təhsildən danışırıq. Bir çox absurd mif fikirlər var insanlarda ki, Ukraynada təhsil Azərbaycanda tanınmır, diplomlar təsdiq olunmur, ora qəbul olmaq çox çətindir və yaxud da oxumaq çox çətindir. Bu kimi fikirlər var. Sizlərin bütün bu fikirlərə aydınlıq gətirək efirimiz boyunca.
Əslində Ukraynada yəni ki belə deyək, indi tək Ukrayna bağlı olmuruq, başqa digər ölkələrlə də yəni bağlı olaraq hər dəfə belə bu xarici təhsillə bağlı olaraq Azərbaycanda çox vaxt elə olur ki, yalan məlumatlar yayılır. Onun da ki belə deyim səbəbi orasındandır ki, bəs digər şirkətlər olsun ya da başqa bir insanlar olsun, düzgün məlumat çatdırmırlar uşaqlara və onunla bağlı olaraq o şəkildə bu yalan məlumatlar yaranır. Çünki bir insan var ki, deyir, nə bilim, Ukraynada imtahansız qəbul var, yoxsa da tək attestatla ancaq qəbul ola bilərsiniz, nə bilim, qəbulda yəni ki, heç bir iştirak eləmirsiniz, imtahanı yoxdur, belə bir şey yoxdur. Ona görə o barədə təbii ki, bu məlumatlar sonra yayınır. Amma ki, hal-hazırda 1990-cı illərin əvvəlindən sonra, yəni ki, belə deyək, hər bir iki ölkə müstəqil alandan sonra həm Ukraynada, həm Azərbaycan arasında müqavilə olaraq, yəni ki, bu şəkildə hər bir universitetlər, dövlət universitetləri Ukraynadan və Azərbaycan dövlət universitetləri hər bir iki ölkə arasında tanınır və o haqda yəni ki, rəsmi müqavilələr var. Bugünkü gündə ki, yəni ki, diplomları, Ukraynanın diplomlarını Azərbaycanda tanıtdırmaq üçün uşaqlar universiteti bitirəndən sonra və Azərbaycan qanunlu şəkildə tələb olunan qanunları riayət eləsələr, yəni ki, o diplomlar heç bir problemsiz, yəni ki, Azərbaycanda tanınır. Sadəcə indi baxır ixtisaslara, yəni ki, yeni qanunlarla elə ixtisaslar var ki, hansı ki, imtahandan keçir, elə ixtisas var ki, hansı imtahandan keçmir. Belə deyək, hüquqdur, tibbdir, müəllimlikdir və digər başqa ixtisasların bitirən tələbələr, onlar imtahana keçir. Və o imtahan da yenə necə olsa da, yəni ki, bugünkü gün bizə çatdı məlumatla, demək olar ki, proses yəni ki, daha rahatlaşdırıblar. Və yəni ki, bilik varsa bu tələbə, yəni ki, heç bir problemsiz, yəni ki, oxuyubsa, riayət edibsə bu qanunlara, heç bir problemsiz öz diplomlarını Azərbaycanda təsdiqləyirlər. Bunlara verilişimizin irəliləyən saatlarında danışar. Bizim qonağımız var, onu çox gözlətməyək. Belə ki, canlı bağlantımız var hazırda. Xarkov Milli Radioelektronika Universitetinin Beynəlxalq Əməkdaşlıq üzrə prorektoru, texniki elmlər doktoru, professor, Azərbaycan Respublikasının əməkdar elm xadimi Murad Ömərovdur bizim qonağımız. Murad müəllim, salam. Salam. Xoş gördük sizi bizim efirimizdə. Çox sağ olun ki, bizim dəvətimizi qəbul etdiniz. Murad müəllim, sizdən bir xahişimiz olacaq ki, bizə bir Azərbaycanlı olaraq, yəni ki, bizim üçün bu böyük bir sevimli bir şəkildədir ki, yəni ki, bizim yerimiz bu vəzifədə, belə bir böyük vəzifədə, yəni ki, Ukraynada universitetdə, yəni ki, belə bir vəzifədə işləyir və istəyirdik ki, siz bizə bu universitet haqqında və bizim Azərbaycanlılara qarşı, yəni ki, Azərbaycan tələbələrə qarşı, gənclərə qarşı Ukrayna tərəfində, yəni ki, Ukrayna millətinin tərəfindən öz, belə deyək, münasibətlərin, yəni ki, bizə çatdırardınız. Bəli, xoş gördük, Rəhmət müəllim. Mən sizi salam verirəm və sizin simvolda bütün dinləyiciləri salam verirəm. Məlum olduğu kimi biz Xarkov Milli Radioelektronika Universiteti olaraq Ukraynada kompüter elmləri üzrə, yəni IT üzrə bazı universitetiyik. Universiteti 1990-cı il yaranıb, yəni bu günlərin 93 yaşı var. Bizim universitet Xarkov Radioelektronika Universiteti idi. Və 91-dən sonra isə Xarkov Milli Radioelektronika Universiteti olaraq çalışır. Universitetdə 7 fakültə var. Universitetin tələbələrinin sayı 10 min ətrafındadır. Fakültələrin hamısı istər-istəməz kompüterlə əlaqədardır. Yəni, adından gördüyün kimi kompüter elmləri fakültəsi, kompüter mühəndisliyi fakültəsi, telekommunikasiya fakültəsi, elektron biomedikal fakültəsi və bütün fakültələr tam müasir olan ixtisaslardır. Və bu şəkildə mən istəyirəm ki, bugün dünyanın bütün ölkələrində, bütün universitetlərində, Azərbaycanda o cümlədən çox, yəni, informasiya təhlükəsizliyi ixtisası çox inkişaf edir. Amma bizdə isə bu 1999-cu ildən itibarən kafedra yaradılıb və bugün bizim universitetdə üç istiqamət üzrə təhlükəsizlik, kiber təhlükəsizlik üzrə üç ixtisas var. Proqram mühəndisliyi, kompüter mühəndisliyi olaraq bir çalışırıq. Amma bax qeyd etməkdən bizim universitet Ukraynada davasıl universitetlərin biri kimi sayılır. Və qeyd etdiyim kimi, bugün çox universitetlərin bugün Ukraynada artıq bu mod şəkildə seçib, keçib. Yəni, bütün universitetlərdə kompüter üzrə, proqram mühəndisliyi üzrə, kiber təhlükəsizlik üzrə ixtisaslaşılır. Amma bizdə isə bu, zaten biz bazı olaraq çalışırıq.
Universitet beynəlxalq əlaqələr rəyətə çox mükəmməl şəkildə dünya bazarında, dünya təhsil bazarında biz çox tanınan bir universitetdir. Biz Avropanın çox böyük tanınmış universitetlərindən iki diplom proyektlərimiz var. İsveçə, Almanya, Fransa, İspanya, Finlandiya, o zaman Azərbaycanla və bizim universitetin Azərbaycanda çox sıx əlaqələri var. Azərbaycan demək olar ki, bir neçə universitetin birbaşa əməkdaşlıq proyektlərimiz var. O cümlədən Azərbaycan Teknik Universiteti və Azərbaycan Universiteti ilə ikili diplom proyektimiz var. Ancaq magistr təhsil üzrə. Yəni, tərəfdə orada bir zor oxuyurlar. Universitet qəbul olunur, həmin ixtisası qəbul olunurlar. Hansı ixtisas ki, sonra bir orada oxuyurlar, bir isə bizdə oxuyurlar və iki diplom alırlar. Yəni, universitet bitirdiyi zaman həm Azərbaycan Teknik Universitetinin diplomu və həm də ki, bizim universitet diplomunu alırlar. Bu da bir avantaj yəni bizim tələbələr üçün. Sonra sən bayaq qeydilər, olduğu kimi yəni diplom tanınmaqda problemimiz yoxdur. Bizim universitet Azərbaycanda təhsil nazirində yəni tanınmış bir universitetdir və heç problemimizi bir universitetdir. Və bildiyim qədər bu Azərbaycan tələbələrin çalışmasını demək istəyirəm ki, təbii yəni bütün ixtisaslar gözəl deyək ki, amma bu gün artıq IT dövrüdür. Yəni bu günlərim istər-istəməz kompüter üzrə olan ixtisaslar daha nəbədir məsələtdir. Və bu ona görə bizim tələbələr sizin bir partner olaraq, bizim nümayəndəmiz olaraq sizə müraciət edəcək və bizim universitetə qəbul olmaqdan ötürü bütün şəraitimiz var. Onları verib bizə universitetə qəbul olmaq imkanları var. Təhsil iki dildə, həm Ukrayna dilində, həm də ingilis dilindədir. İngilis dilində 5 ixtisas üzrədir, amma qalan ixtisaslar da tam Ukrayna dilindədir. Bir şəkildə məsələn, biz universitet olaraq mütəmadi Azərbaycanlıqla elmi konferanslar keçirdik. İndən bu illərin Kibir Tərkəzi Azərbaycan Universitetində konferans keçirdik. Yanvar ayında, yəni ümumiyyə gələn yanvar ayında Azərbaycan Universitetində birgə bizim konferansımız olacaq. Hansı konferansda ki, Siemens, yəni Alman kompaniyası Siemens firma olaraq da həmin Çox sağ olun. Murad müəllim, verdiyiniz məlumatlara görə yenə də qeyd etmək istəyirəm ki, bizim üçün böyük bir fəxrdir ki, siz belə bir vəzifədə olaraq, yəni ki, bu həqiqətən də böyük bir işdir. Azərbaycan millətinin və bizim millətin fəxridir. Murad müəllim, çox sağ olun. Bizim dəvətimizi qeyd etdiyinizə görə görüşərik. Sağ olun. Mən təşəkkür edirəm. Mən deməli 1980-ci ildə rəhmətli Ulu Öndər Heydər Əliyevin İnaqarodnik proyekti ilə qəbul olunmuş tələbələrdənəm. O zamandan burada qalmışam və bu gün də mən özümə Azərbaycana xidmət eləməyə, Azərbaycana qulluq eləməyə, kömək eləməyə, yəni bir borc bilirəm. Ona görə sizə də minnətdarlıq edirəm, siz bir kampaniya olaraq bir dəstəksiniz, bizə kömək edirsiniz, biz də sizin yanınızdayıq. Murad müəllimin sayəsində, onun simasında Ukraynada təhsillə bağlı absurd olan o fikirlər, belə deyək ki, aradan artıq qalxdı. Özü necə ki, vaxtı ilə Cənab Prezidentimiz Ulu Öndər Heydər Əliyevin imzası ilə Ukraynada təhsilə yollanıb, orada təhsilini başa vurub və orada qalaraq işləyir, davam edir təhsil sahəsində öz karyerasına. Həmçinin bizim övladlarımıza da artıq köməkdir. Bizim üçün də bir simuldur, bir güvən mənbəyidir, belə deyək. Rüfət müəllim, davam edirik. Efiri başlama əvvəlində belə bir şey qeyd etdiniz ki, imtahanlı qəbul olur və yaxud da imtahansız qəbul. İmtahansız qəbul bilirik ki, atestatla qəbuldur və imtahanlı xüsusi bir imtahanlardan keçir tələbələr, düzdürmü? Ətraflı şəkildə bunlar barədə də danışardınız, zəhmət olmasa. Deməli, Günel xanım, mən qeyd etmək istəyərdim ki, bəs Ukraynada ümumiyyətlə imtahansız qəbul yoxdur. Yəni ki, o atestatla qəbul olmaq demək, yəni ki, o nə deməkdir? Yəni ki, onu indi bilmirəm kim necə özünə təqdim edir, özünə necə təsəvvür edir, amma ki, əslində o deməkdir ki, və siz hər bir universitetə müraciət edəndə, yəni ki, siz qəbul olmaq üçün ən aşağı üstə atestat olmalıdır. Bakalavr, əgər təhsilinə gedirsə. Magistr olsa diplom bakalavr olmalıdır, ya da ki, ikinci təhsil kimi yenə də diplom bakalavr olmalıdır. Amma ki, bu o deməkdir ki, və siz bu sənədi təqdim edəndən sonra universitet sizə dəvətnamə verir və ondan sonra sizə imtihan vaxtını təyin edir və siz gəlib imtihanda iştirak edib, keçəndən sonra universitetə qəbul olursunuz və ödənişlərinizi keçirirsiniz, təhsilinizi yəni ki, başlayırsınız. Yəni ki, bu şəkildə olurum. Aha, fərq etmir. Yəni, imtihanlı və imtihansız qəbul. Atestatla yaxınlaşırıq, nəticə etibarilə qəbul. Amma təbii ki, belə bir elanlar olur. Valideynlər bəzən buna aldanırlar ki, Ukraynada tək atestatla qəbul. Yalan bir fikir imiş, imtihanlar olunmuş Ukraynada. Digər bir məsələ isə diplomların Azərbaycanda tanınması.
Bu məsələ ilə də yenə də ki, əvvəldə qeyd etdim, yəni ki, birinci növbədə yəni ki, iki dövlət arasında müqavilə var. Harada ki, qeyd olunur ki, mənim üzr istəyirəm, sözünüzdə kəsirəm. Ötən verilişlərdə siz təqdim də etmişdiniz hətta. Bəli. Yəni ki, ondan başqa da ki, Ukrayna və Azərbaycan Qaqa Konvensiyasının yəni ki, imzasısı olaraq orasından o şəkildə, belə deyək, hər bir iki dövlətdə apostil vurulur diplomlara. Yəni ki, apostil diploma vurulandan sonra o diplom Azərbaycanda tanınır. Yəni ki, Azərbaycandakı diplomda da apostil olsa, Ukraynada tanınır, oradakı da yəni ki, vurulur, burada tanınır. O nə demək? Yəni ki, o apostil peçəti vurulandan sonra, möhürü vurulandan sonra onun üstündə nömrəsi, seriyası var və onu yəni ki, bir yeni bir sistemdir ki, yəni ki, eyni bir sistemdir, həm Azərbaycan, həm Ukraynada, yəni ki, təhsil naziri tərəfdən, nəinki təhsil naziri, tələbə, fiziki şəxs də, yəni ki, özü girib, yəni ki, rəsmi səhifədə yoxlaya bilər ki, bəs bu diploma saxladı, yoxsa da həqiqətən verilib, apostil mühürü, ondan sonra da o diploma, yəni ki, Azərbaycanda tanınır. Digər bir məsələ isə təhsilin formalarıdır, əyani və qiyabi təhsil. Hazırda mövcud durumla bağlı olaraq onlayn təhsilə keçilib, yəni bu da müvəqqəti bir haldır. Ümumiyyətlə, təhsil əyani və qiyabi təhsilə, qiyabi diplomlar Azərbaycanda tanınır. Bəli, əvvəldən bir şey diqqət etmək istəyərdim ki, bəs çox insanlar düzgün anlayış almırlar, ya da ki, düzgün anlayış olaraq çatdırılmır. Ukraynada onlayn ya da distan təhsili əslində yoxdur. Bu, indiki şəkildə keçən məsələlər, yəni ki, bu müvəqqətlidir, müharibə şəraiti ilə bağlıdır, necə ki, bizdə Azərbaycandaydı. Yəni ki, nə demək istəyərdim ki, yəni ki, diplomun üstündə heç yerdə qeyd olunmur ki, bəs bu onlayndır, yoxsa distantdır. Yəni ki, bizdə iki bir təhsil var, hansı ki, Azərbaycanda tanınır və Ukrayna tanınır. O, qiyabidir və əyəni forması. Hər bir diplomda da qiyabi ya da əyəni yazılır və hər ikisi də Azərbaycanda tanınır. Aha, tanınır, fərq etmir. Əyəni də qiyabi də Azərbaycanda tanınır. Bəs, Rüfət müəllim, ən çox hansı universitetlə bizim Azərbaycanlı tələbələr müraciət edir? Hansı ixtisas və hansı universitet? Belə deyim, ümumi olaraq, yəni ki, əsas Azərbaycan tələbələri, yəni ki, Ukraynaya müraciət edir və Ukraynaya gəlirlər 2004-cü ildən sonra. Düzdə ondan qabaq da olub, amma ki, belə deyim, o dərəcədə böyük bir axın olmayıb, amma ki, 2004-cü ildən sonra, yəni ki, axın yüksəlir və 2013-də demək olar ki, bu pik sahəsinə çatmışdı, amma bugünkü gündə yenə də o var, o dərəcədə deyil bəlkə də. Amma ki, əsas demək olar ki, İqtisadiyyat Universitetidir. İqtisad Universitetidir, harada ki, əsas maliyyə və kreditdir, biznes idarə etməlidir, yəni ki, bu ixtisaslar daha ən çox populyardır, onda çox tələbət var. Sonra ikinci yerdə Hüquq Universitetləridir, bu Daxil İşlər Naziri Universitetidir, Yaroslav Mudr adına olaraq Milli Hüquq Universitetidir. Bir də ki, mühəndisliklər. Mühəndislik içində ki, belə deyək, digər universitetlər var. Radioelektronik universiteti, bugünkü üçün bizə təqdim etdiyimiz kimi. Xarkov Politexnik Universiteti, yəni ki, bu universitetlər demək olar ki, əsas da ki, demək istəyərim ki, əsas ən populyar, ən tələbat olan universitetlər Xarkov şəhərində yerləşirlər. O da nədən ibarətdir? Yəni ki, Xarkov şəhəri ümumiyyətlə, Sovet vaxtından hələ Ukrayna təhsil mərkəzi kimi sayılır və ən böyük təhsil şəhəridir. Demək olar ki, hal-hazırda indi yox, amma ki, müharibə şəraitinə qabaq Avropada ən çox tələbə sayı Xarkov şəhərində olub. Təbii, hər kəs təhsil maraqlandırdığı qədərdir. Təhsilin ödənişi də, universitetlərin illikləri və yataqxanaların ödənişi də maraqlıdır valideynlərə. Ümumilikdə belə təqribi olaraq qiymətlər necədir orada? Belə deyim, başdan biz özümüz işlədiyimiz universitetlərdən deyərdim, yəni ki, başdan 9 dollardan başlayır təhsil haqqısı. Nəyə görib qeyd etdim ki, biz işlədiyimiz universitet, çünki ondan da ucuzu var. Öz əli ola bilər, yoxsa da yarı, belə deyim, dövlət tərəfindən də hansısa universitet var ki, hansısa ki, özəl tərəfə də, yəni ki, onun bir hansısa faizin verilib. Yəni ki, biz elə bir universitetlərdən işləmirik və o universitetlərdən sonra tələbələr problem yaşayırlar. Ona görə biz həmişə çalışmışıq ki, dövlət universitetlərində işləyək və o universitetlərin ödənişləri başlayır 9 dollardan, o iqtisad universitetləri başlayır. Hüquqa aid olan ixtisaslar başlayır, demək, 1000 dollardan təxmini. Qalan da ki, mühəndisliyidir, tibdir, mühəndisliyidir, haricə təxmini 1000 dollar başlayır, amma tibdir, onlar bahadır, onlar 4000-5000 dollar başlayır. Amma ki, biz ancaq dövlət universitetində işləyirik və onların təbii ki, ödənişləri öz, necə deyirlər, reytinginə uyğun olaraq, yəni ki, aşağı ola bilməz. Rüfət müəllim, dediniz ki, bəs özünüzün işlədiyiniz, tam etibar etdiyiniz universitetlər var ki, diplom da Azərbaycanda tam təsdiq olunur. O universitetlərin zəhmət olması adlarını sadalayardınız, çünki valideynlərə də həqiqətən maraqlı olur belə informasiya.
Əslində çox universitetlərində işləyir, yəni ki, onların adlarının hansı sayındaysə, yəni ki, bu efir bizə bəs eləməz. Amma təbii, ki, əsasları bir neçəsini sağlasanız çox gözəl olar. Əsasları da ki, bu Xarkov İqtisad Universitetidir, Milli İqtisad Universitetidir, Milli Hüquq Universitetidir, Yaroslav Mudr adına, Daxili İşlər Nazirliyi Universitetidir, Karazin Universitetidir, dediyim kimi, Radio Elektronik Universitetidir, Politexnik Universitetidir. Bunların hər biri dövlət universitetlərdir, düzdürmü? Bəli, hamısı dövlət universitetləridir. Dəmir Yolu Universiteti var, sonra, belə deyim, bizdə indi, belə deyim, Maşın Qarima Universitetləri deyirlər, yəni ki, mühəndisliyi də o da, yəni ki, o da universitet var, yəni ki, sonra aviasiya universiteti, yəni ki, digər universitet var, çoxdur, amma ki, əsas, yəni ki, bunlardır. Aha, bəs magistr üzrə də müraciətlər çoxdur, düzdür. Magistrlar üçün hansı şanslar var? Magistrdə də eyni şəkildə bakalavara necə ki qəbul olurlar tələbələr, attestatla gəlib imtihandan keçirlər. Burada da diplom bakalavar olmalıdır ki, siz magistrə müraciət edib və imtihandan keçib, yəni ki, qəbul olursunuz. Eyni şəkildə demək olar ki, orada da oxumaq, deyim ki, çətinlik yox, çətinlik deyil, amma ki, düzdür, magistrlara qarşı daha bir az çox ciddi yanaşılır. Nəyə görürsün ki, magistr təbii ki, o uşaq deyil, yəni ki, 17-18 yaşlı uşaq deyil, yəni ki, belə bir insanlar da hansı ki, çox işləyirlər, elələr təcrübəsi olduğuna görə, bəli, onlar gəlirlər magistrdən, yəni ki, oxuyub təhsilini ala bilərlər, amma ki, qəbul şəraitləri, şərtləri eyni olsun, eyni deyən ki, bakalavadan. Eyni qaydada keçir. Ukraynada təhsil Avropada təhsil adlanır, düzdür və təhsilləri müddətində Avropada da gedib oxuya bilərlər, düzdür? Bəli, o da mümkündür. Demək olar ki, bəs bu günlər bizdə, əgər diqqət elədiniz, Murad müəllim də qeyd etdi onu, bəs universitetlərin arasında, belə deyim, Ukrayna universitetlərin və Avropa universitetlərin arasında İki diplom proqramları var, o nə deməkdir? Yəni ki, siz qəbul ola bilərsiniz Ukrayna Universitetində, yəni ki, bir il, iki il orada təhsilinizi başlayıb oxuyandan sonra siz keçə bilirsiniz Avropa Universitetində, hansı ki, universitetin tərəfində əməkdaşlıq varsa bu iki universitet arasında. Yəni ki, siz o diplomu keçib, o bursa universitetini bitirirsiniz və maraqlısı odur ki, iki dənə diplom alırsınız. Ukraynadakı universitetin diplomu varsa və Avropadakı diplom alırsınız. Rüfət müəllim, efirimiz artıq bitmək üzrədir. Mən istərdim siz bir ətraflı şəkildə Ukraynada təhsilin üstünlüklərindən danışasınız, bu ağıllarda olan bütün bu mifləri pozasınız. Əsas növbədə mən özüm də, belə deyim, çox vaxt insanlara nəyəsə təklif eləndə özümü onların yerinə qoyub, yəni ki, fikirləşirəm ki, mən valideyn olsam, yoxsa da mən özüm tələbə olsaydım da nəyə görə Ukraynanı seçərdim. Birinci növbədə mən istəyərdim, qeyd edim ki, necə olsa da Ukraynada sovet vaxtından qalan o sistem, hansı ki, dünyada ən mənşur təhsil sistemlərdən biri sayılırdı. Yəni ki, çünki təbii ki, o vaxtları elm, yəni ki, inkişaf eləmişdi və Ukrayna o vaxtlardan demək olar ki, ən inkişaf eləmiş sovet dövləti olub və bugünkü günə kimi də onun nəticəsi, yəni ki, görsənir və təhsil sistemində o qeyd olunur. İndi də ki, demək olar ki, Avropa dövlətlərinin universitetinə nəyə görə Ukrayna universitetlərindən, yəni ki, iki tərəfli diplom əməkdaşlığı aparılır. Çünki bizim professorlar, bizim müəllimlər, yəni ki, onlar, yəni ki, demək olar ki, digər Avropa universitetlərindən də daha üstündür. Və onların verdiyi təhsil tam fərqlidir və ondan başqa da qeyd etmək istəyirdim ki, bugünkü gün, yəni ki, bu vəziyyəti nəzərə alaraq, demək olar ki, Ukrayna faktiki olaraq Avropa dövlətidir və kimsə də bir günlər Ukrayna qəbul olursa, aminəm ki, yəqin ki, bu 4 il müddət ərzində təbii ki, müharibə şəraiti Allah qoysa, o qədər davam edə bilməz, bu yaxınlarda o bitəcək. Təbii, tez bir zamanda bitəcək. Tez bir zamanda bitəcək və ondan sonra, yəni ki, demək olar ki, 4 ildən sonra yəqin ki, bu tələbələrin diplomları Avropa diplomu olacaq. Yəni ki, bunu düşünüm, yəni ki, bunu qeyd etmək istəyirəm ki, buna diqqət edəyiz və bu vacib bir məqamdir və bütün dünyada bu diplomlar sonra tanınır. Təşəkkür edirəm, Rüfət müəllim. Qeyd etmək istəyirəm ki, efirimizin qonağı İncək Təhsil Mərkəzinin rəhbəridir. İncək Təhsil Mərkəzi nəinki Azərbaycanda, digər ölkələrdə də fəaliyyət göstərir. Beynəlxalq bir şirkətdir. Rüfət müəllim həm hüquq elmləri namizədidir, həm də Yaroslavl Müdrik adına Milli Hüquq Universitetinin müəllimidir. Rüfət müəllim, təşəkkür edirəm. Ukraynada təhsillə bağlı bütün o absurd olan fikirləri yerlə bir etdiniz. Artıq hər bir şey aydınlıq gətirdiniz. Özünü də dediyi kimi digər şirkətlərlə aldanmamaq üçün yaxınlaşdığınız, müraciət etdiyiniz şirkətin hüquqi sənədlərinə baxın. Digər şirkət, digər universitetlərlə, Ukraynadakı universitetlərlə əməkdaşlıqlarına baxın və efirlərimiz boyunca da hər dəfə Rüfət müəllim və onun əməkdaşları burada canlı bağlantı edirdi. Xarkovda və digər universitetlərin əməkdaşlarının canlı bağlantı edirdi. Təşəkkür edirəm Rüfət müəllim bir daha sizə. Çox sağ olun, Günel xanım, çox sağ olun.
Siz sağ olun. Bugünlük bu qədər artıq efirimiz bitdi. Növbəti efirlərdə görüşərik. Sonda geyimimə görə Sakrobuma mağazasına minnətdarlığımı bildirirəm. İstifadə etdiyim aksesuarlara görə isə Baysar Online butikinə minnətdaram.